da karar kabul ediblər. Bu indiyə qədər olan qaydalardan fərqlidir. Bir çox bəzi məsələlərlə bağlı qadağalar var. Bu xüsusi bir fərqli rejimdir. Və sizə də artıq verildiyi kimi, ölkədə elan olunduğu kimi bir çox kütləvi tədbirlər, o cümlədən toy mərasimləri, mədəni kütləvi tədbirlər, idman tədbirləri qadağan olunur. Bundan başqa dəfn mərasimi istisna olmaqla qapalı mərasim zallarında, çadırlarda və başqa qapalı məkanlarda yas mərasimlərinin keçirilməsi qadağan olunur. Restoran və kafelərdə saat 9-dan sonra fəaliyyətlərini dayandıracaqlar. Bundan əlavə restoran və kafelərdə davranış qaydaları ilə bağlı xüsusi təlimatlar işlənib hazırlanacaq. Qida Təhlükəsizliyi Agentliyi belə deməli təlimatları çox qısa bir müddətdə hazırlayacaq. Marketlərdə marketlər öz fəaliyyətlərini davam etdirəcəklər. Mağazalar öz fəaliyyətlərini davam etdirəcəklər, amma kafe və restoranlarda şənlik və başqa tədbirlər, yəni ki, keçirilməsi qadağan olunur. Amma bundan kənarda kafe və restoranlar öz fəaliyyətlərini normal şəraitdə davam etdirəcəklər. Xüsusi rejimə əməl etmək bütün vətəndaşlardan tələb olunur. Xüsusi rejimə əməl etməyənlərlə bağlı tədbirlər görüləcək. Yəni, vətəndaşlardan xahiş olunur ki, dövlət orqanları ilə bu işdə həmrəylik göstərsin. Bu qərarın qəbul olunması, xüsusi rejimdə yaşamaq qərarının qəbul olunması o demək deyil ki, ölkəmizdə vəziyyət çox ağırdır. Əksinə, mən əvvəldə dedim ki, biz başqa ölkələrlə müqayisədə nisbi əlverişli vəziyyəti qoruyub saxlamaq, vətəndaşlarımızın təhlükəsizliyini təmin etmək üçün bu qabaqlayıcı tədbirlərdir. Bu qabaqlayıcı tədbirlər ona görə tətbiq olunur ki, bizim ölkəmizdəki vəziyyət başqa ölkələrdəki vəziyyətə gəlib çıxmasın. Bundan əlavə Dünya Səhiyyə Təşkilatının tövsiyələri var, başqa ölkələrin təcrübələri var və biz görürük ki, bəzi ölkələr zamanında qətiyyətli tədbirlər görmədiklərinə görə və bu tədbirlərə, qadağalara riayət etmədiklərinə görə indi onlarda vəziyyət pandemiya xarakteri alıb və onlar artıq indi vəziyyət nəzarətdən çıxmağa yaxın olanda qəti qərarlar qəbul etməyə başlayıblar. Amma ölkəmiz və bizim hökumətimiz bütün başqa sferalarda olduğu kimi bu işdə də problemdən bir addım öndə olmaq və hadisələri qabaqlamaq strategiyasını tətbiq edir və bu da bu xüsusi rejimdə yaşamaq da həmin bu deməli hadisələri qabaqlamaq, vəziyyətin daha da ağırlaşmasına imkan verməmək deməli çərçivəsində qəbul olunmuş qərardır. Ona görə də bundan əlavə kütləvi informasiya vasitələrindən xahiş olunur ki, bu məsələdə yəni daha çox populyar olmaq, daha çox oxucu yığmaq və tamaşaçı yığmaq prinsipinə deyil, ölkəmizin, millətimizin təhlükəsizliyi prizmasından yanaşsınlar. Hamı bir gəmidədir. Və bu, əgər bu stixiya, belə deyək də, epidemiya sizdə var, bizdə yoxdur prinsipi, bu mümkün deyil. Ona görə də indi dövlətimizlə vətəndaşlarımızın, xalqımızın həmrəy olması zamanıdır. Və kütləvi informasiya vasitələrinə də bir daha bildirilir ki, bu məsələdə dezinformasiyalar olacaqsa, anonim səslər, anonim mənbələrə istinadən ajiyataj yaratmağa cəhdlər olacaqsa, hüquq mühafizə orqanları onların haqqında ciddi tədbirlər görəcəklər. Yəni, bu məcburiyyətdir, bu vacibdir, bu hamının təhlükəsizliyi üçün vacibdir. Amma mən bir daha qeyd etmək istəyirəm ki, bütün bunlar xüsusi rejimdə yaşamaq, bu bizim özümüz üçün lazımdır. Bu ölkəmizdəki vəziyyətin ağır olması anlamına gəlmir. Ona görə də deməli, hökumət epidemiyaya qarşı mübarizəyə paralel olaraq siz görürsünüz ki, iqtisadi aktivliyi qoruyub saxlamağa çalışır.
və çalışır ki, ölkəmizdən tranzit yüklərin daşınması maksimum təhlükəsiz şəraitdə davam etdirilsin və burada iki məsələ var. Bir, epidemiyaya qarşı mübarizə aparılmalıdır. İki, ölkənin normal yaşaması, onun qida təhlükəsizliyi, iqtisadi fəaliyyəti də əvvəlki normada qalmalıdır. Həm də bu qərarın qəbul olunmasının deməli, iki mühüm səbəbi ondan ibarətdir ki, ölkədən xaricdə olan həm vətənlərimiz, bilirsiniz, Avropa ölkələrində də təhsil alan azərbaycanlılar var. Orada da karantin elan olunub, orada daha qəti xüsusi rejimdə yaşamağa artıq keçiblər. Ona görə də təhsil tədris prosesi də dayandırıldığına görə bizim həm vətənlərimiz Azərbaycana qayıdırlar, kütləvi şəkildə qayıdırlar. Buna nəzarət etmək lazımdır. Və bir də artıq Dünya Səhiyyə Təşkilatının pandemiya vəziyyəti elan etdiyinə görə bizimlə əlaqəli olan, bizimlə qonşu olan perimetr üzrə ölkələrdə vəziyyət ağırlaşır, dünyada vəziyyət ağırlaşır və biz buna qarşı müqavimətimizi səfərbər etmək üçün belə xüsusi rejimə keçməliyik. Amma onu da qeyd edeyim ki, bizdə bir-birinə yoluxma halları yoxdur. İndiyə qədər bizdə xəstəliyə yoluxanlar var, xarici mənşəlidir. Son günlərlə bağlı Yavud xanım məlumat verəcək. Azərbaycanda indiyə qədər daxildə yerli bir-birinə yoluxma halları yoxdur. Bu çox yaxşı haldır. Bu deməkdir ki, dövlətimiz, yəni əlaqədar orqanlar bu prosesi lokalla biliblər və bundan əlavə xaricdən ölkəyə daxil olma kanalları üzərində ciddi nəzarəti yarada biliblər və indi biz növbəti mərhələdə daxildə yoluxma halları ilə onun belə həndəsi silsili ilə artmasının deməli qarşısını almaq deməli mərhələsindəyik. Bundan əlavə onu da deyim ki, indiyə qədər xəstələnənlər arasında 3 nəfər sağalıb və sizə bir məlumat da vermək istəyirəm ki, hazırda 15 nəfər xəstə var. O indiyə qədər yalnız bir nəfər dünyasını dəyişib. O da sırf koronavirusdan dünyasını dəyişdiyi bəlli deyil. Ona görə ki, onda başqa ağırlaşmış xəstəliklər vardı. Və bir məlumatı sizə verim ki, yaxşı bir məlumatı sizə verim ki, hazırda xəstə olanların içərisində səhhətinin yaxşılaşmağa doğru gedən adamlar var. Yəni bizim səhiyyəmiz bu iki həftə ərzində özünün ustalığını göstərdi ki, xəstələnənlər sırasından sağalanlar dünyasını dəyişənindən çoxdur. Yəni dünyasını dəyişən bir nəfər var, o da koronavirusdan dəyişməyib. Ona görə də bu bizim səhiyyənin ustalığını göstərir ki, sağalanların sayı çoxdur və bir nəfər də 38-ci ildən olan yaşlı bir vətəndaşımız var və onun da düzdür, vəziyyəti stabil ağırdır, amma artıq ikinci həftədir ki, həkimlər onu da həyatda saxlayırlar, onun deməli vəziyyətini yaxşılaşdırmağa çalışırlar. Ona görə də biz yəni ki, nikbin olmalıyıq öz səhiyyəmizlə bağlı. Təşəkkür edirəm. Sonra suallar olanda mən sizə suallarınızı cavab verəcəm. Buyurun. Mən İbrahim müəllimin tün dediyi sözlərə qatılıram. Hesab eləyirəm ki, bir epidemioloq olaraq və bu problemlər başlayandan qərargahın üzvü olaraq hesab eləyirəm ki, son qəbul olunmuş qərarlar çox vaxtında qəbul olunmuş bir qərarlardır. Yəni, bu qərar bizə lazımdır, vacibdir. Biz insanlarımızı, xüsusən də yaşlılarımızı, xəstələrimizi, xronik xəstəlikləri olan insanlarımızı qorumalıyıq və ona görə də kütləvi insanların toplandığı yerlərdən onları qorumaq üçün bu qərarlar qəbul olunub. Yəqin ki, maraqlanırsınız, hamınız bilirsiniz ki, hal-hazırda bütün ölkələrdə, istər Avropada, istər Cənubi və ya Şimali Amerikada buna oxşar qərarlar qəbul olunur və hətta çox sərt şəkildə qərarlar qəbul olunur. Yəni bu qərarlar hamısı, yenə mən də təkrarlamaq istəyirəm, bizi qorumaq üçündür, bizim vətəndaşlarımızın arasında virusun yayılmasının qarşısının alınmasına yönəlmiş bir tədbirlərdir. Axırıncı məlumatları bilirsiniz, yenə də mən rəsmi olaraq təkrarlamaq istəyirəm. Bugünkü günə elan olunub 4 yeni yoluxmuş şəxslərimiz var. Onların hamısının, yenə də qeyd etmək istəyirik, xarici yəni əlaqələri var, daxildə baş verən yoluxmalar deyil. Bundan əlavə artıq qeyd olundu, bilirsiniz, 3 nəfər sağalanlar var, hansılar ki, və buraxılıblar artıq.
və təəssüf ki, bir ölüm hadisəsi qeyd olunub. Mən bu barədə mətbuatda geniş məlumat vermişdim, amma yenə də təkrarlamaq istəyirəm. Bilirsiniz, etik olaraq biz çox dərinə getmirik, amma bu vəfat edən xəstəmizin xronik sistemik bir xəstəliyi olub və sadəcə bir şey qeyd etmək istəyirəm ki, vətəndaşın ölümünün səbəbi onun xroniki olan bu müalicə aldığı xəstəliyidir. Xüsusən qeyd etmək istəyirəm. Bugünkü gündə biz Ümumdünya Səhiyyə Təşkilatına da məlumat vermişik. 19 yəni qeyd olunub. Onlardan hal-hazırda müalicəsi davam olunan 15 nəfərdir. Əksəriyyətinin qeyd olunduğu kimi vəziyyəti tam stabildir. Heç bir ciddi simptomatik yəni müalicəyə ehtiyacları yoxdur. Sadəcə dəstək verici müalicələrini alırlar. Bir vətəndaşımız da ağır stabil olan vətəndaşımızın müalicəsi davam edir və o daimi həkimlərin nəzarətindədir. Sual cavaba keçə bilərik. Buyurun suallarınızı. Hansı qidalardan istifadə etmək lazımdır bu məqamda? İnsanlara tövsiyə olaraq nə deyirlər? Qidalanma məsələsi belədir ki, yəni bir sağlam qidalar var. Çalışmalıyıq bir verdiyimiz qidalar canlı olur. Meyvə tərəvəzə üstünlük vermək. Yarım fabrikatlara da yox. Yəni, əsasən evdə hazırlanan qidalar, yaxşı tehniki işləmədə keçirilən qidalara üstünlük vermək. Həm qidalanmağa üstünlük verməklə bərabər, həm də yuxu rejimini gözləməlidir. Yuxu rejimi 8 saatdır, yuxu rejimini bir də rəayət edəməlidir. Açıq havada olmalıdır, təmiz havada olmalıdır. Əsəb sistemlərində olmalıdır. Bu qarı əməl edəsək, immun sistemimiz güclü olar, hər hansı bir infeksiyaya qarşı dirəncimiz də yüksək olar. Yəni ki, koronavirüslərə qarşı, bütün infeksiyalara qarşı. Bəzən belə bir nişan çəkilmək, doğan, çarpışan və yaxud bir əyətlər, digər, iki məhsəl qalar, mənşəli qalar da bir qalar, virüsə yorulmadan qalmışlar. Bu səhət fikirli, onlar orqanizmin müsbət təsirləri var, amma onlar virüsdən qorulur. İndi mərəqiyyatdan verilən məlumatı, yəni bu bir daha təsdiq edir ki, dövlətimiz xalqının qayrısına qalır. Bu görülən tədbirlər epidemiyaya yerinə varlan tədbirlərin əsasən qələrindən biridir. Məqsəd, bu xəstəliklər və burada alıcı yapanın dairəsində koronavirus infeksiyasını insanlar arasında yayılması qarşısını almağa yönəlikdir. Bu müvəqqəti bir haldır. Tədbirlə inşallah bu xəstəliyin önləyici tədbirlər həyata keçiriləndən sonra qarşısı alınmalıdır. Təbii ki, təbii ki, təbii ki, Oxar Sakin İnan Vəbirdə. Mən bir sualım var idi. Bu məktəblər dediniz müddət bağlanıb, amma hələ də... Hörmətli tamaşaçılar, bu xəbərlərin xüsusi buraxılışı idi. Nazirlər Kabinetinin yanında operativ qərargahın koronavirusla bağlı kütləvi informasiya vasitələrinin nümayəndələri üçün briefingindən ən son məlumatları aldıq.